Əyləşin uşaqlar. Bugünkü mövzumuz Bəkir Çobanzadədir. Günlərin bir günü Bəkirdən və onun yoldaşlarından imtahan götürməli olurlar. İmtahanı götürən şair, müəllim Həsən Səbri və İsmail bəy Kasparalı olur. Bəkirin yoldaşlarından imtahanı götürür, sorğu sual edirlər. Növbə gəlib çatır Bəkirə. Bəkir isə bu suala cavab vermək üçün qabağa çıxmalı idi, amma o qabağa çıxmır. Qabağa ona görə çıxmır ki, Bəkirin paltarı yamaqlı idi. Bəkir çox belə cəsarətlə Həsən Səbriyə öz müəlliminə deyir. Nədən istəyirsiniz sual verin? Mən hər şeyi əzbərdən bilirəm. Bu zaman hər ikisi ona yaxınlaşıb soyadını soruşurlar. Bəkir dinməzcə dayanmalı olur. Cavab verə bilmir. Bu zaman onun yoldaşları onun atasının, yəni Bəkirin atasının çoban olduğunu söyləyirlər. Və atasının Vahab adında bir kişi olduğunu, çox qeyrətli, cüssəli, cəsarətli, mərd bir insan olduğunu deyirlər. Həsən Səbri və İsmail bəy Qasparalı əsl həqiqəti tapırlar. Yoldaşları ki, Bəkir haqqında deyəndə ki, bu çoban oğludur, elə deyirlər, bugündən sənin soyadın çoban oğlu, çobanzadə olsun. Bax, bu cür Bəkir çobanzadə həyat vəsiqəsini qazanır. Bəkir Çobanzadə 15 may 1893-cü ildə Kırımın Qarasubazar şəhərinin Arğın kəndində dünyaya gəlib. İlk təhsilini Qarasubazarda Xeyriyyə Cəmiyyətinin açdığı Rüşdiyyə məktəbində alır. Hətta kiçik yaşlarından evində nökərçilik elədiyi molladan ərəb dilini, Quranı qiraət eləməyi, şərq klassiklərinin əsərlərini də öyrənməyə müvəffəq olan Çobanoğlu, həmin kənddə yerləşən Rüşdiyyə məktəbinə daxil olarkən, tələb olunandan da artıq biliyə malik idi. Bəkir və bacısı Züleyxa böyük istedad və qabiliyyət sahibi olsalar da, valideynlərinin onları oxutdurmağa imkanı yox idi. Məktəbə əla qiymətlər də başa vurduğuna görə, təhsilini davam etdirmək üçün Müsəlman Xeyriyyə Cəmiyyəti onu Türkiyəyə, Qalatasaray Liseyinə, Sultaniyəyə oxumağa göndərir. O zaman Çobanzadə ilə bir yerdə İstanbulda təhsil alan İbrahim Hacıvəliyev xatirələrində yazır. Bəkir İstanbula məhsul yığımından sonra gəlmişdi. Bu zaman Sultaniyəyə qəbul artıq başa çatmışdı. Belə bir vəziyyətdə Bəkirin bir çıxış yolu qalırdı. Maarif nazirinin yanına düşmək. Xeyli cəhd göstərəndən sonra o nazirin qəbuluna yazılır və onunla görüşür. Görünür, bu gənc ona yaxşı təsir bağışladığı üçün nazir şəxsən özü göstəriş verir ki, onu Sultaniyəyə təhsil mərkəzinə qəbul etsinlər. Bəkir Çobanzadə getdi elə mühitə düşdü ki, o mühitdə artıq İsmail bəy Kasparalı, Əli bəy Hüseynzadə, Mehmet Fuad Köprülü, Ziya Göyal kimi türkçülüyün nəzəri əsaslarını mükəmməl bilən ziyalılar, tərəqqipərvər türkoloqlar dəstəsi var idi və o türkoloqlar ağıllı, zəkalı insanları maarifləndirmək istəyirdilər. Özü də onlar nə istəyirdi? Onlar istəyirdi ki, Bəkir Çobanzadə kimi insanları təkcə siyasi yöndə yox, elmi yöndə maarifləndirsinlər. Niyə? Çünki marifi olan, biliyi olan, dünya görüşü olan insanların siyasi əqidəsi də dürüst olacaq. İstanbulda oxuduğu müddətdə Bəkir Çobanzadə maddi sıxıntıları olmasına baxmayaraq, qarşısına qoyduğu məqsədə çatmaq yolunda hər cür əziyyətə qatlaşır. Ona pul verirlər. Gedir ora, gəlir, İstanbula çatır. O pul da qutarır. Qalatasaray liseyinə girir. Oxuyur orada da yaxşı parlaq. Sonra məcbur olur orada pul qutardığı üçün çayçı yanında şəhid işləməyə. Çayçının yanında işləyəndə görülə bu uşaq belə elə belə uşaq deyil, kənddən gəlmiş bir uşaq. Çayı payladı, buyurun əfəndim şahini. Nəsə qeyri-adidir, istedadlıdır, biliklidir. Bəkir İstanbulda xüsusilə Kırım gəncləri ilə bir yerə yığışanda özünü savadlı, həmçinin fəal ictimaiyyətçi kimi göstərirdi. O yığıncaqlarda çox canlı, odlu-alovlu çıxışlar edirdi. Türkiyədə müstəqil Tatar Kırımı ideyaları ilə yaşayan tələbə cəmiyyətinin yaradıcılarından və rəhbərlərindən olur. Onun o marifli, bilgili, zəkalı olmalı imkan verdi ki, artıq Kırımdan olan tələbələrin cəmiyyətini yaratsın. Və bu həyat iki cəhətdən onu formalaşdırdı, yetişdirdi. Bir, elmi cəhətdən onu formalaşdırdı, həm də Bəkir Çobanzadənin siyasi dünya görüşü yarandı. Onun İstanbulda təhsil aldığı dövr 1908-1918-ci illəri əhatə edir və ömrünün 10 ilini Türkiyədə keçirir. Dur.
Bəkir Çobanzadə Hüseyin Cavidlə birlikdə oxuyurlar. Tali ilə gətirir ki, Hüseyin Cavid bədii düşüncə sahəsində türkoloji düşüncənin zirvəsinə yüksəlib o əsərlərindən. Bəkir Çobanzadə isə elmi düşüncə ilə, elmi türkologiyanın bünövrəsinə yüksəlib. Amma hər ikisini birləşdirən cəhət o idi ki, hər ikisində bədii yaradıcılıq var idi. Bəlkə də Hüseyin Cavid elmlə məşğul olsaydı, onun da elmi yaradıcılığı ilə Bəkir Çobanzadə kimi olacaqdı. İstanbul Universiteti nəzdində olan 3 illik ali kursda ərəb və fars dillərini mükəmməl səviyyədə öyrənir. Tələbəlik illərində Anan Harada adlı ilk şeiri 1913-cü ildə İstanbulda nəşr olunan Yaş Tatar Yazıları məcmuəsində çap olunur. Çobanzadə təhsilini davam etdirmək üçün Macaristana gedir. Macar mühiti nə üçün lazım idi Bəkir Çobanzadəyə? Macarların özü də türklərə bağlı etnoslardır, xalqlardır. Bəkir Çobanzadə Macaristanda Macarları dərindən öyrənməyə başladı. Eyni zamanda Macaristanın özündə bir türkoloji mühitin dərin kök salması üçün təbliğat işləri gördü. O Macaristanda Şərq qəzetini yaratdı və Şərq qəzetinə redaktorluq elədi. Şərq qəzetində türk dünyasından bağlı elmi məqalələr, ictimai siyasi mövzuda məqalələr, şeirlər çap elətdirməyə başladı. Yeri gəlmişkən deyim ki, Macaristanda Şərq qəzetinin özü tədqiq olunsa, Bəkir Çobanzadə ilə bağlı çox maraqlı materiallar üzə çıxacaq. Peşdə Universitetinə daxil olur. Akademik, məşhur türkoloq Gül Nemet'in tələbəsi kimi yetişir. Və burada 22-ci ildə doktorluq dissertasiyası müdafiə edir. Şərqdə ilk elmlər doktoru, rəsmi elmlər doktoru Profesor Bəkir Çobanzadədir. Macarların arasında yaşaya-yaşaya onların dilini öyrənən və təhsil alan Çobanzadə həm də maarifçilik yönümündə siyasi fəaliyyətini davam etdirir. Həm ictimai-siyasi məqalələri olub, həm elmi yaradıcılığı olub. Onun şeir yaradıcılığı türkoloji düşüncənin bədii şəkildə, oxucuda formalaşmasında çox önəmli rol oynayır. 1920-ci ildə filologiya doktoru adını alandan sonra Bəkir Çobanzadəni vaxtilə İstanbulda Qırım Tələbə Cəmiyyətinin sədri olan Cəfər Səid Ahmət İsveçrəyə dəvət edir. Çobanzadə bir müddət İsveçrədə qaldıqdan sonra yenidən İstanbula qayıdır. Burada da bir müddət qalır və nəhayət Qırıma, vətəninə dönür. Qırımda Qırım İnqilab Komitəsinin rəisi oldu. Qırımda Qırım Tatarlarının dilinin və ədəbiyyatının şöbəsinin müdürü oldu. Qırım Universitetində şərqşünaslıq ixtisası üzrə mühazirələr söylədi və artıq onun fəaliyyəti, onun elmi, onun zəkası türk dünyasının maraq dairəsində çevrildi. 1920-1922-ci illərdə Qırım Maarif Komissarlığında Tatar Lisaniyyəti və Ədəbiyyatı Şöbəsinin müdür vəzifələrində işləyir. Eyni zamanda ali məktəblərdə elmi tədqiqat institutlarında çalışır. Qırım Universitetinin yaradılmasında böyük rol oynayır. Həmin Ali Məktəbin Şərq Fakültəsinin professoru kimi Qırım Tatar dili və ədəbiyyatından mühazirələr oxuyur. Qırım Universitetinin rektoru olur. Bu dövrdə Qırım Mərkəzi İcraiyyə Komitəsinin üzvü kimi ictimai fəaliyyət də göstərir. Azərbaycanda ilk dəfə Latın qrafikasına keçmək barədə məsələ Xalq Maarif Komissarlığının 3 iyul 1920-ci il tarixli iclasında əsas müzakirə mövzularından biri idi. Bir neçə il sonra, 1923-cü il oktyabrın 20-sində Azərbaycanda Latın qrafikasına keçmək barədə qərar verilir. Azərbaycanda əlifbə islahatını həyata keçirmək üçün milli ruhlu, güclü bir mütəxəssis və təşkilatçıya ehtiyac var idi. Elə bu zaman Mərkəzi İcraiyyə Komitəsinin sədri Səməd Ağa Ağamalıoğlu xarici səfərlərindən birində gördüyü Bəkir Çobanzadəni xatırlayır. Çünki o, Alman, Türk, Macar, Fransız, Ərəb, Fars, Rus, Azərbaycan, Özbək, Qazaq, Türkmən dillərini mükəmməl bilirdi. Sərbəst yazır və danışırdı. Elə bununla əlaqədar 1924-cü ildə Səməd Ağa Ağmalıoğlu Qırıma gedir və universitetin professoru Bəkir Çobanzadə ilə danışıqlar aparır. Onu Bakıya dəvət edir. 1924-cü ilin sentyabrında Profesor Bəkir Çobanzadə Bakıya gəldi və Bakıda 8 vəzifəni eyni vaxtda icra etməyə başladı. Bu cür geniş elmi tədqiqat aparmaqla yanaşı, o ilk dəfə türk dilçiliyində türk-tatar lisaniyyətinə mədxəl, yəni türk-tatar dilçiliyinə giriş adlı fundamental bir əsər yazdı ki, bütün türkologiyada ümumi dilçilik problemlərinə toxunan ilk əsər bu əsər oldu.
Bakıda fəaliyyətini davam etdirən görkəmli alim Çobanzadə, Azərbaycanda Yeni Əlifba Komitəsinin sədri, Yeni Türk Əlifbası Ümumittifak Mərkəzi Komitəsinin rəhbəri təyin edilir. Orta Asiyada, Tatarıstanda, Bolqarıstan və Kırımda Latın əlifbasını keçidlə əlaqədar ciddi iş aparır. Eyni zamanda Tavridə, Bakı, Daşkənd və Buxara Ali Məktəblərində Türkologiyaya aid mühazirələr oxuyur. Öz elmi araşdırmaları və gördüyü işlərlə Azərbaycan dilçiliyinin əsasını qoyan alim kimi də adını tarixə yazdırır. O bizim dilçilik elmini, elə bil ki, bünövrəsini möhkəmləndirib, onu işıq salıb, onu gələcək araşdırmalar yol açıb. O mənada doğrudan da Bəkir Çobanzadənin xidmətləri Azərbaycan dilçiliyi qarşısında böyük. Azərbaycan Dövlət Pedagoji Universiteti hal-hazırki, o vaxtki Azərbaycan Pedagoji İnstitutunda Lingvistika kafedrasını yaradıb və Filologiya Fakültəsinin ilk dekanı olub. Bəkir Çobanzadə Azərbaycan Dövlət Pedagoji Universitetində çox önəmli bir yer tutub. Onun tələbəsi Kövsər xanım Tarverdiyeva, Filologiya üzrə elmlər doktoru, professor, 90 yaşına qədər yaşadı və dünyasını dəyişdi. O xatirələrində yazırdı ki, bizə dərs deyirdi. Dəhlizə daxil olanda onun çox səlqəli bir geyimi var idi, səlqəli bir yerişi var idi. Dəhlizdə hərəkət edən uşaqlar iki cərgə yaradırdılar. İmkan verirdilər ki, Bəkir Çobanzadə o iki cərgənin arasından keçsin və sinifə daxil olsun. Bu Bəkir Çobanzadəyə də uşaqlara da çox ləzzət edirdi. Bəkir Çobanzadə qapının ağzında dayanırdı. İmkan verirdi o iki cərgə yaratmış uşaqlar içəri daxil olsun, sonra öz içəri daxil olurdu. O qədər şirin, mənalı, məzmunlu mühazirə söyləyirdi ki, mühazirənin 1.45 dəqiqəsindən sonra uşaqlar çölə çıxmaq istəmir. Bakıda yaşadığı dövrdə türkçülük ideyalarını sadiqliyi ilə seçilən və yaradıcılığını elmi istiqamətə daha çox sərf edən Bəkir Çobanzadə 1924-1929-cu illərdə Azərbaycan Baş Elm İdarəsində Terminologiya Komitəsinə rəhbərliyə edir. Sovet Şərqində ilk professor və ilk dəfə öz sahəsi üzrə universitet kurslarını işləyib hazırlayan alim Bəkir Çobanzadə Moskvada Şərq Xalqları İnstitutunun həqiqi üzvü seçilir. Azərbaycan Dövlət Elmi Tədqiqat İnstitutunun aspirantura şöbəsinin müdiri işləyir. 1923-29-cu ildə Azərbaycanı öyrənən və tədqiq edən cəmiyyət, daha doğrusu tətəbbü cəmiyyəti, köhnə dildə belə gedirdi, o tətəbbü cəmiyyətinə ən çox yazı verən Bəkir Çobanzadə olub. Nə üçün bunu deyirəm? Çünki 1929-cu ilə qədər, 23-29-cu illər tətəbbü cəmiyyətinin Azərbaycan xalqına verdiklərini bəlkə də sonraki Sovet dönəminin o 50-60 ilində verə bilmədik. Bu cəmiyyətin qarşısında məqsəd nə idi? Azərbaycan necə indi ki, zonalara bölünür, coğrafi zonalara bölünür. Onlar da bu zonalar üzə gedir, dilini, etnografiyasını, arxeologiyasını, folklorunu nə var isə onları öyrənirdilər. Gətirilər mərkəzə, onda Azərbaycan Milli Elm Akademiyası yox idi, hələ onun yaranması çox qalmışdı və ondan sonra Rus dilinə tərcümə edirlər. Və bu gündə Azərbaycan Milli Arxivlərində tətəbbü cəmiyyətinin əldə etdiklərini insan görəndə düşünsən ki, ilahi gör, bunlar nə qədər böyük ziyalı insanlar olub. O dövrdə, məsələn, Füzulini heç kim ayırmırdı ki, Füzuli tutaq ki, Türkiyə şairidir, Orta Asiya şairidir, Azərbaycan şairidir. Hamı Füzulini oxuyurdu və başa düşürdü. Və Bəkir Çobanzadə bunun öz bir onun qiymətli bir məqaləsi var Füzuli haqqında. O Füzuli və onun yeri adlı bir məqalədir. O göstərir ki, Füzuli bütün Türk dünyasının böyük şairidir, amma onun əsərlərində əlbəttə ki, Azərbaycan dilinin xüsusiyyətləri, Azərbaycan həyatı daha geniş yer tutur. Buna görə də onu məhz Azərbaycan şairi kimi, amma bütün Türk dünyasına xidmət edən dahi bir şəxsiyyət kimi qiymətləndirmək lazımdır. 1932-ci ildə SSR Elmlər Akademiyası Zaqafqaziya filialı Azərbaycan şöbəsinin, 1935-ci ildə SSR Elmlər Akademiyası Azərbaycan filialının həqiqi üzvü seçilir. Nəzəri fizioloji irsi zəngin və çox cəhətli olan alimin, Sovet Şərqində yaşayan Türk xalqlarının bədii ədəbiyyatının, müasir ədəbi prosesi nəzəri problemlərinin tədqiqi və dil tarixinin yaradılmasında müstəsna xidmətləri olur. Bu universitetdə, akademiyada çox yerdə bu adam aparıcı adamdır. Tutaq ki, Revolusiya və Kultura jurnalında tez-tez məqalələri çıxırdı, elm əsərləri çıxırdı. Yəni, aparıcıdır və avtoritet edilmdə. Hökmən ona istinad edirlər, onun fikrini soruşurdular.
O bir sıra monografik eserlerde yanaşı, 1932 ildə Türk dilinin metodikası, elmi grammerin əsasları kitablarını digər müəlliflərlə birlikdə tərtib edir. Elmi məqalələri və bədii əsərləri dövri mətbuatda müntəzəm çap olunur. Ümumiyyətlə, Bakıda yaşadığı dövrdə gördüyü geniş miqyaslı, çox sahəli işləri nəzərdən keçirəndə, bir nəfərin bu qədər yükü necə çəkdiyinə təəccüb etməmək olmur. Bəkir Çobanzadə Kırımda varlı ailədən olan Dilarə adlı qızla evlənsə də, bu izdivac uzun sürmədiyindən bir müddət sonra ailəsi ilə ayrılır və ikinci dəfə Bakı Opera Teatrının aktrisası Ruqiyyə Abdullina ilə ailə həyatı qurur. O, bir də Opera və Balet Teatrında çıxış eləyirmiş, gəlib onu görüb burada evlənibdir. Özü deyirdi ki, mən onunla Taşlaqda görüşdüm. Taşlaq, Rusça Taşkentski Lager deyə getdim, orada onunla görüşdüm və nəhayət bir övladımız oldu, deyirdi. Onu tutan gecəsi gətirib, evdə bütün hər şeyi atdılar. Atıb bir maşın saxlamışlar, amma atırdılar. Onun çoxlu kitabları vardı, əl yazmaları vardı ki, onları atıb məhv etdilər. Bəkir Çobanzadə 1926-cı ildə 1-ci Ümumittifaq Türkologiya Qurultayının təşkilində də fəal iştirak edənlərdən biri olub. 1926-cı ilin 26 fevral, 6 mart tarixlərində 9 gün ərzində Bakıda keçirilən 1-ci Türkoloji Qurultay 20-ci yüzillikdə Türk xalqlarının, o cümlədən Azərbaycan xalqının mədəni həyatında baş verən ən əlamətdar hadisələrdən biri kimi tarixə düşüb. Qurultayın əhəmiyyəti bu oldu ki, şərqdə Türk xalqları yığıldılar bir yerə. Bir-birlərini gördülər, bir-birlərinin mədəniyyəti ilə tanış oldular. Qəribə burasıdır ki, hətta Qurultayın birinci günü belə məsələ qalxdı ki, biz sübut etmədən ki, Türk xalqları yaxın qohumdur, onları necə Qurultayını keçirə bilərik? Samaylovuz bu Türk xalqlarının qohumluğu haqqında məsələni sübut etmək üçün bir həftə vaxt istədi. Bu Bəkir Çobanzadə isə dedi, məni burax, bu saat məruzə eləyə bilərəm. Ondan sonra ayın 26-sında, fevral ayının 26-sında yalnız bircə məsələ müzakirə olundu. Türk xalqlarının yaxın qohumluğu haqqında Bəkir Çobanzadə məruzə etdi və bunu sübut etdi. Qurultayda sizsə o 3 dəfə çıxış edib. Hər dəfə çıxış edəndə hamı fikirləşir yeni bir şey deyəcək. Çünki o istedad sahibidir. Böyük istedad sahibidir. Və qurultayda da onun çıxışları göstərdi ki, ondan çox şey öyrənmək olar. Və ona görə Sovet dövləti də, yəni onu da, Sovet rəhbəri də onu tanıdı deyən 38-ci ildə ilk repressiya qurbanlarından biri də Bəkir Çobanzadə oldu. Bu qurultayda müzakirə olunan, ortaq türk dili üçün nəzərdə tutulan əlifbanın müəlliflərindən biri də məhz Bəkir Çobanzadə olub. Əli bəy Hüseynzadə ilə Mehmet Fuad bəy Köprüzadə 3 nəfər gəlmişdilər. Oradan biri də Türkiyənin buradakı konsulu idi. Yeni Türk əlifba layihəsini, bax bu əlifba layihəsini özləri ilə apardılar Türkiyəyə. Atatürk onları qəbul etdi və dedi, bu əlifbaya keçmək lazımdır tezliklə. Ona dedilər ki, bəlkə 10 ilə, 10 müddətində keçək ki, bütün ölkə. Atatürkün sözü bu, dedi ki, ya indi, ya heç vaxt. Ona görə hətta özü təbaşir götürüb gedib yeni əlifbanı öyrədirdi Atatürkün özü, bu əlifbanı. Bu əlifbanın meydanə gəlməsində Bəkir Çobanzadənin rolu çox böyükdür, çünki bütün türk xalqlarının dilinin fonetik sistemini o nəzərə almışdı. 20-ci əsrin əvvəlləri bütün türk dünyasında bir oyanma, intibah dövrü, dilçəliş dövrü idi. Bütün türklər üçün ortaq dil, ortaq əlifba, məsələsini İsmail bəy Qasparalı qoydu və onun şüarı bu gün də gündəmdədir, bu gün də aktualdır. Bu məsələ 1926-cı ildə də qalxıb, ortaq terminologiya, ortaq ünsiyyət dili, amma bunun kökündə, bunun banisi İsmail bəy Qasparalıdır, amma ona həm də öz töhfələrini verib Bəkir Çobanzadə. Bəkir Çobanzadə əslində türk dünyasını birləşdirən bir körpü kimi nəzərdən keçirilə bilər. Yəni imum türk dili, imum türk əlifbası, imum türk ədəbiyyatı, imum türk tarixi yaratmaq uğrunda mübarizə aparırdı. Əlbəttə ki, bu inteqrativ onun fəaliyyəti başqalarının xoşuna gələ bilməzdi. Bəkir Çobanzadə hələ keçən əsrin 20-ci illərinin ortalarında artıq Sovetlər İttifaqının ideologiyasını təmin eləmirdi.
o zəkasınla, ağlınla, məntiqinlə türk xalqlarının taleyinlə bağlı, müstəqil dövlət qurmaqlarınla bağlı məqalələr yazırdı və çox fəal idi. Ona görə də Bakı həyatına gəldikdə isə burada da artıq onu izləməyə başladılar. Bəkir Çobanzadəyə qarşı hücumlar hələ 1929-cu ildən etibarən başlamışdı. 1931-ci ildə təzyiqlər lap çoxalır. İş o yerə çatır ki, Çobanzadə ailəsindən Kırımda, Qarasubazarda müəllim işləyən bacısı Züleyxaya da təzyiqlər edirlər. Züleyxa Simferopolda pedaqoji məktəbi bitirib, sonra da Kırımda ali təhsil almışdı. 1933-cü ildə onun hətta Qarasubazarda müəllim işlədiyi məktəbdən çıxarırlar. Çox çətinliklə bir kənddə özünə iş tapır və orada müəllimlik edir. Qardaşı Bəkir Çobanzadə kimi bu xanımın da taleyi acınacaqlı və faciəli olur. Onun özündən 11 yaş kiçik bacısı Züleyxa 1940-cı ildə repressiya olundu. Onun həyat yoldaşı da dünyasını dəyişmişdi və sonra 40-cı ildə artıq onun iki oğlu və bir qızı da dünyasını dəyişir. Ona hətta öz kəndlərində dəstəməyə də imkan vermirlər. Yəni sözümün canı odur ki, Bəkir Çobanzadənin repressiya olunmağı tək Bəkir Çobanzadənin repressiyası deyildi. Türkoloji düşüncə sahiblərinin repressiyası idi. Bəkir Çobanzadənin təqibi uzun çəkir. Nə az, nə çox. 7 il onu izləyir, şərləməyə can atırlar. Nəhayət bədxalqlar onu 28 yanvar 1937-ci ildə SSR Elmlər Akademiyası Azərbaycan filialının Dil və Ədəbiyyat İnstitutundan çıxarılmasına nail olurlar. 1937-ci ildə, yanvar ayının 28-ci tarixində o Kislovodskiyə istirahətə getmişdi. Onun həbs olunmağı ilə bağlı qərar çıxardırlar. Və onu həbs edib Pyatigorski şəhərinə, oradan da Azərbaycanın daxili işlər orqanı olan bir quruma, yəni Azərbaycana gətirirlər. 1938-ci ilin oktyabr ayının 12-sində onun güllələnməsi barəsində qərar çıxardırlar. Onun hökmü 20 dəqiqə çəkdi. Maraqlı bir məqam da deyim sizə. Vəli Xuluflu nə gətirib üzləşdirirlər bundan. Vəli Xuluflu deyir ki, Bəkir Çobanzadən ifşə et. Deyir, mən onun haqqında nə deyim axı? Bəkir Çobanzadə deyirlər, sən bunu ifşə et. Deyir, mən onu ifşə edərəm. Deyir, necə edərsən? Deyir, biz 31-ci ilin yeni il gecəsi Vəli Xuluflu gildə idik. Mən ona dedim ki, bu necə olur ki? Azərbaycanın milli gəliri, SSR xəzinəsinə verdiyi gəlir iki dəfə Gürcüstanla Ermənistankindən artıqdır, amma bizim dövlət büdcəmiz onlardan azdır. O gəlib sizə deməyib, ona görə də xalq düşmənidir. Hətta qadan alim, vəli, nə istəyirsən de, özünü qurtar. Deyəndə əlini vurmuşdu Qriqoryan ki, necə qavarik, na nepanyatmam yazıq edir. Əyləşin. Yazdıqlarınızı oxudum. Maşallah. Dastan yazmışsınız. Amma azım olan məlumatı burada qeyd eləməmişsiniz. Danışın. Nə danışın? Nə yazmışsınız? Nə inəmişsiniz? Ne eylemek istemişsiniz? Bunlar hakkında danışın. Axı, ben bir şey eylememişim. Ben alimim. Elm adamıyam. Ne eylemişimse, elm namı eylemişim. Türk halklarının mariflenmesi namı eylemişim. Mən sizə kömək eləmək istəyirdim. Bu sizin son şansınız idi. Ona qarşı irəli sürülən iddialar bunlar idi. SSR-ni parçalamaq, Türk Respublikalarını vahid bir dövlət halında birləşdirmək istəyi, əks inqilabçı, pan-türkist təşkilatının üzvü kimi
Sovet dövlətinə və Komünist Partiyasına qarşı mübarizə aparmaq, Azərbaycanda, Özbəkistanda, Dağıstanda və Kırımda silahlı üsyan, sabotaj və terrorçuluq fəaliyyəti içində olmaq, Türkiyə və Rumuniya əleyhinə beynəlxalq imperializmin cəsusu olmaq. Cəmisi 20 dəqiqə davam edən məhkəməsi onu edama məhkum etdi və böyük ehtimalla ertəsi gün hökum yerinə yetirildi. Biz bilir ki, birinci Türkoloji Kurultayda iştirak edilen bütün üzvlər, nümayəndələr, Səməd Ağa Ağamalıoğlundan başqa ki, o 38'dən əvvəl əzəlinə ölmüşdü, hamısı tək-tək Sovet hökumət tərəfindən tutuldu, süzüldü, küllələndi, yox edildi. Bir adam salamat qalmadı. O cümlədən də Bəkir Çobanzadə. Tanrım, bu qulunu yoxdan yarattın, öyrətdin, bildirdin, insan yarattın. Bilmədən doğuldum, bilərək ölüm. Doğarkən ağladım, ölərkən gülüm. Tanrım, sən ver mənə bir ölüm yaxşı. Əyilsin düşmənin o məğrur başı. Hər axşam, hər sabah budur baş duam. Cənazəm üstünə yığılsın yurdum. ...1938-ci ilin dekabrında Bəkir Çobanzadəni və bir qrup Azərbaycanlı ziyalını Sibirdə görənlər olduğu bildirilir. Bəkir Çobanzadənin həmin il Sibirdə sürgündə öldüyü və ya öldürüldüyü, yaxud 1939-cu ildə güllələndiyi barədə versiyalar hələ də qalmaqdadır. Bəkir Çobanzadə kimi insanların tarix səhnəsində olmaları bugünkü cəmiyyət üçün çox vacibdir. Biz bugün türkologiya sahəsində nə əldə eləmişiksə, Bəkir Çobanzadənin ruhuna dualar oxumalıyıq. Çünki Bəkir Çobanzadə təməli belə qoyub. 1954-cü ilin fevral ayında Bəkir Çobanzadənin həyat yoldaşı Rüqiyə xanım onun işinə yenidən baxılmasını xahiş edir. Bəkir Çobanzadənin vətən xaini olmadığı barədə işin xətm edilməsi ilə bağlı SSR Ali Məhkəməsinin hərbi kollegiyası 1957-ci il iyunun 6-sında qərar çıxarır. 1957-ci ildə Sovet Məhkəməsi ölümündən sonra 715 nömrəli günahsız məhbus Bəkir Çobanzadəyə bəraət verir. Artıq çox gecidir. Sovet Şərqinin ilk professoru Bəkir Çobanzadəni Sovet ölüm maşını 20 il əvvəl susturmuşdu. Böyük alimin özündən sonra elm araşdırmaları, türk dilli xalqları bir araya gətirmək üçün əvəzsiz xidmətləri və ən əsası şərəfli adı yaddaşlarda qaldı.